o sualların dalıncan gedib saxta sənəd hazırlayan şəbəkəni ifşa eləmiyorlar. Eyni zamanda o sualların izi ilə o saxta sənədlərə heç bir aidiyyəti olmayan müsavatçıların, istər partiya rəhbərdir, istər Avropada fəaliyyət göstərən şəxslərə qarşı müəyyən kampaniyalar təşkil edilmir. Milli Strateji Düşüncə Mərkəzinin rəhbəri İsa Qəmbər ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsinə çağırılma səbəbindən danışdı. O dedi ki, prokurorluq saxta sənədlərin hazırlanmasını ifşa etmək əvəzinə Müsavat Partiyasına təzyiqlər edir. Görünür, hakimiyyət Müsavat Partiyasının ölkəmizdə və Avropada fəallaşmasından narahatdır. Prokurorluq orqanları doğrudan da iddia etdikləri kimi o saxta sənədləri hazırlayanlar ifşa edəcəklərsə bu çox gözəldir. Amma bəzi sualların qoyuluşundan, bəzi yanaşmalardan hiss olunur ki, məsələnin mahiyyətini ifşa eləmək əvəzinə Müsavat Partiyasına müəyyən təzyiq göstərmək cəhdləri hiss olunur. Görünür, hakimiyyət Müsavat Partiyasının həm Azərbaycanda, ölkəmizdə, həm də Avropada, dünyada fəallaşmasından keçdiyi tədbirlərin aksiyalarında müəyyən dərəcədə narahat olubdur. Narahatçılıq hiss olunur. Təbii ki, bu gənc müstəntiqlərlik bir şey yoxdur. Onlar öz vəzifələrini icra edirlər, amma bütövlükdə hakimiyyətin narahatlığı bu yanaşmalarda özünü göstərir.